Azərbaycan Hərbi Dəniz Qüvvələrinin bazasında Dəniz Kuboku beynəlxalq müsabiqəsinin açılış mərasimi keçirilib. Tədbirdə Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov, Rusiyanın Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu və digər qonaqlar iştirak ediblər. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiya rəsmi səfəri başlayıb. Kremldə naməlum əsgərin məzarı önünə əkilil qoyan nazir daha sonra Rusiyalı həmkarı ilə görüşmək üçün Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evinə yollanıb. Onlar Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsini müzakirə edəcəklər. İki tərəflə əməkdaşlığın cari vəziyyəti və perspektivlərini regional və beynəlxalq gündəliyin əsas aspektləri də müzakirə mövzusu olacaq. Danışıqlardan sonra birgə mətbuat konfransı keçiriləcək. Daha sonra isə Federasiya Şurasında və Nazirlər Kabinetində görüşlər olacaq. Səfər Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun dəvəti ilə reallaşır.